Hər vaxtınız xeyir, müəllimlər və müdavimlər. Səhifəmizdə paylaşdığımız sualın izahını vermək istəyirəm. Hansı sözdə cəmi bir hərfin yazılışını dəyişməklə vasitəsiz nitqli cümlənin sxemi dəyişilə bilər? Baxın, hal-hazırda vasitəsiz nitqli cümlənin sxeminə nəzər yetirək. Baxın, Cəmil. Cəmildən sonra qardaş sözü böyük hərflə verildiyi üçün biz artıq bilirik ki, burada Cəmildən sonra qoşa nöqtə qoyulur. Çünki Cəmil müəllifdir. Sonra vasitəsiz nitq başlayır. Qardaş sözündən öncə dırnaq açırıq. Qardaş. Sonra dedi. Müəllifdir, yenə müəllif, müəllifdən öncə virgül, dedidən öncə, yəni virgül, tire, dedidən sonra virgül, tire, heç fikir eləmə, burada intonasiyaya görə virgül olacaq, Allah özü cəzalarını verər, dırnağı bağlayırıq, nöqtədir, virgüldür, dırnaqdan sonra qoyulur. Sual işarəsi, üç nöqtə, nida işarəsi bunlar dırnağın içərisində qoyulur. Hal-hazırda cümlənin sxemi belədir. Deməli, Cəmil bir dəfə də göstərək, müəllif, qardaşdan öncə dırnağa açırıq, vasitəsiz nitq başlayır. Sonra dilidən əvvəl virgül, tiri, dilidən sonra virgül, tiri, sonra deməli, dırnağı bağlayırıq, sonra nöqtəni qoyuruq. Hal-hazırda cümlədə dəyişiklik etsək, hansı sözdə dəyişiklik, hansı sözün hərfini, yazılışını dəyişsək, cümlənin sxemi dəyişilər. Baxın, burada qardaş sözünü biz kiçik hərflə versək, məsəl üçün, bu formada Cəmil qardaş. Cəmil qardaş, artıq cümlə müəllifin sözü ilə deyil, vasitəsiz nitqlə başlamış olacaq. Baxın, bu formada Cəmildən öncə biz dırnaq açırıq. Cəmil qardaş, qardaşdan sonra, deməli, virgül, yenə tiri, eyni bayaqçı qaydı ilə, sonra yenə dedi, yəni müəllifdir. Dedidən öncə virgül tiri, sonra da virgül tiri, eləmə virgül, Allah özü cəzalarını verər. Dırnağı burada bağlayırıq. Deməli, cümlə müəllifin sözü ilə deyil, vasitəsiz nitqlə başlamış olur. Əgər qardaş sözündəki q hərfini biz kiçik hərflə yazmış olsaq.